Qondarma Dağlıq Qarabağ prezidentinin bunkerdə keçirdiyi iclasda yeni müdafiə naziri təyin edilib. Belə bir ani qərarın verilməsinin səbəbi isə Qondarma rejimin dırnaqarası müdafiə nazirinin ağır yaralı olmasıdır. Bəzi mənbələrə əsasən isə artıq Qondarma nazir Cəlal Harturyan məhv edilib. Bunkerdə olan təyinat zamanı isə yeni nazir başda olmaqla bütün zabitlər məyus vəziyyətdə görünürlər. Başlangıçtan bana ki zaman adamı sen açıp, patron kadar ödü.